Azərbaycan dövlətinin həmişə güclü ordusu olmalıdır. Qubadlıya səfəri zamanı çıxış edən Prezident İlham Əliyev bildirib ki, ordumuzun müasirləşdirilməsi döyüş potensialı daim diqqət mərkəzində olacaq. Biz Ermənistan faşist dövlətini, terror dövlətinin belini qırdıq. Və bugün məcbur olub, bizim qabağımıza diş çöküb və düzgün nəticə çıxarmalıdır. Ve Ermənistan cəmiyyəti düzgün nəticə çıxarmalıdır. Revanş hissiyle yaşayacaklarsa, onların axırı pis olacak. Eğer bir güllə o tərəfdən bura dəysə, 5 kilometredir buradan Ermənistan sərhədinə, bir güllə bura dəysə, onları elə günə salarız ki, ümumiyyətcə öz adlarını unutacaklar. Biz bundan sonra da ordumuzu gücləndirəcəyik. Gələnin büdcəsi indi müzakirə olunur. Mənim təşəbbüsümlə hərbi xərclər artırılır. İlk növbədə ona görə ki, müharibə zamanı biz bir çox silah sursatdan istifadə etdik. Onları bərpa etmək lazımdır. Eyni zamanda müasir texnikanın bundan sonra da alınması nəzərdə tutulur. Bundan sonra da ordumuzun müasirləşdirilməsi, ordumuzun döyüş potensialı, ordumuzun peşəkarlığı daim diqqət mərkəzində olacaqdır. Biz qələbə qazanmışıq. Düşməni torpaqlarımızdan qovmuşuq. Amma heç kim garantiya verə bilməz ki, bir neçə ildən sonra erməni faşizmi yenə baş qaldırmasın.